leçanları əlavə etdikdən sonra burada bu pil leçanda biraz düzəlişlər edək. Burada pil leçan 3 pillədir. Mən bunu 4 pill eləyim. Yuxarı da pillə olsun. Bunu seçib Edit Stair edirəm. Sonra bir de pil leçanı seçdiyimdə üzerine 2 dəfə mouse'un sol knopkasıyla vurduğumda Sketch moda geri qayıdır. Level 1'e veya Ground Level'a fərq yoxdur. Hansı birisine gəlsəz yeterlidir. Offset 30 santim. Bunu bura offsetleyim. Trim dedim. Bu boundary'sini bura trimleyim. Bu yaşılı da bura trimləsəm. Bir de Trim Extent ile bunu bura gətirirsəm ve Finish desəm. Bu daha düzgün olacaqdır belə. İndi burada biz gəlirik materialların əlavə edilməsinə. Yəni normal şərtlərdə divar bu şəkildə sadəcə hörgü bloklarından ibarət olmur. Bunun üçün burada biraz bəzi mövzulara girmiş olacağıq. Divarlardan hər hansı birisini seçdiyimdə 50 santimlik çöl divar görsənir. Və bunların location line'ları diqqət edirsə wall center line seçildi. İndi bu location line'lar nədir? Ona bir baxaq. Bunun üçün mən bura bir kolon əlavə edə bilərəm və yaxud divar əlavə edeyim veya burada belə bir şey edək. Model line ilə bura mən belə bir xətt çəkim. Bir dənə də buradan və belə. Bunu sizin çəkməyinizə ehtiyac yoxdur. Bu sadəcə mənim anlatmağım üçün lazım olan bir şeydir. Başa düşməyiniz üçün. Okey. İndi burada mən normalde Vol'a gəldiyimdə da buradan 50 santimlik divarı, çöl divarı seçdiyimdə baxın burada dedi ki Vol Centerline seçsəm divarın tam mərkəzinə gəlir oturur bu. Bunu belə gətirsəm. Divarın mərkəzinə. Hətta bunu buradan belə baxsanız görəcəyiz 25 santim bu tərəfə, 25 santim da bu tərəf olur. Miqyası biraz kiçilsə daha yaxşı görəcəyik. İndi mən bu xətləri sağdan sola seçib filterdan sadəcə xətlərin seçimini saxlamaq istəyirəm. Check None deyib sadəcə Lines qalsın deyirəm seçimimdə və bunu kopyalayım. Biraz aşağı. Copy deyib burada Multiple seçsəm biraz daha bura və bura əlavə edeyim belə. İndi bu Wall Center Line ilə çəkdiyim idi. Create Similar deyib. Bir de Core Center Line ilə çəkim. Bir dənə də Core Center Line olsun. Escape. Və Finish Face Exterior çəkim bir dənə. Veya interior fərqi yoxdur. İkisindən birini seçə bilərsiniz. Finish Face Interior və Core Face Interior. İndi burada diqqət edirsinizsə bunların zaten hər ikisi eyni kimi görsənir. Bunu belə çəksəm. Baxın bunların ikisi də biri bu Wall Center Line'dır. Bu Core Center Line'dır. Bu Finish Face Exterior'dır. Bu da Core Face Exterior'dır. İndi mən divarlara qalınlıq verdiyimdə divarın əsas hissəsi vardı. İndi onlara gəldiyimdə ki gəlim Edit Type deyirəm. Yəni divarım sadəcə hörgü blokundan ibarət olmur. Bunun üzərində suvaq və ya başqa boya materialları da olur. Bunları indi əlavə edeyim. Edit Type dediyimdə baxın burada Core Boundary var. Core Boundary Core'un son xətləri yəni Cancel desəm baxın bura bunu da model line ile göstereyim. Bak burası kordu. Bu da bir kordu. Yani bu korun arası esas hissi olur. Taşıyıcı hisse. Divarı seçim edit type deyim. Bir de edit deyirəm. Structure hissesine. Bakın bu structure hissesi 50 santimlik hörgü blokudur. İndi mən bunun üzerine yani bakın burada bir ve 3 vardı. Bunun üzerlerine əlavə materiallar əlavə edirəm. Mesela suvaq əlavə edeceğim ben bura. Suvaq əlavə edeceğim şey bunun içerisine değil. Artık korumun üzerine yani kubikin üzerine vurulan bir şeydi. Insert dediğimde bakın burada exterior side var. Bir de interior side var. Yani divarın iç hissəsindən görünən ve çöl hissəsindən görünən hissə.
Baxın, vurduğumda yuxarıya atır və burada artıq mən qalınlıq yaza bilirəm. Məsələn, deyək ki, çöl hissiyə 2 cm qalınlığında suvaq materialı əlavə edəcəyəm. Bunun üçün buradan mən create new desəm və rename deyirəm. Bura suvaq yazıram. Use render appearance deyim. Yəni yeni bir materialdır. Suvağın əgər şəkli varsa şəklini çəkib əlavə edə bilərsiniz. Mən hələlik sadəcə bilindik bir rəng olsun deyə narıncı bir rəng seçirəm. Belə görsənsin. Burada use render appearance seçməyi unutmayın. OK dedim. 2 cm-lıq bir suvaq əlavə elədim bura. İndi burada mən bu suvağı əlavə etdiyimdə mənim bu döşəmə xəttim olduğunu düşünsəniz, bunu cancel edeyim bir də. Baxın, bunun döşəmə xətti olduğunu düşünsəniz, daş gəlib oturur döşəmənin üzərinə. Yəni, döşəməmdən çıxan sadəcə suvaq olur. Yəni, burada baxsaq, 3D modda baxaq bura. Burada görsənir. Baxın, burada bu daş oturub betonun üzərinə. İndi mənim elə etməyim lazım ki, bu yerindən hərəkət eləməsin. Hərəkət eləməmək üçün buradakı bütün divarların location line-ı dəyişdirməliyim. Əgər dəyişdirməsəm, divarın özünü çıxardacaq çölə. İndi bunu materialı verdikdə daha yaxşı başa düşəcəksiniz. Bunun üçün nə edirəm? Buradakı divarlardan birini seçib, sağı, mausun sağ knopkasına basaraq, select all instance, yəni bütün bu özəllikdəki divarları seç. Visible in view desəm, sadəcə bu 3D modda və ya level 1-dəyəmsə, sadəcə level 1-dəki bu 50 cm-lıq çöl divarları seçəcək. Əgər in entire project desəm, projenin içərisində nə qədər 50 cm çöl divar varsa, hamısını seçəcək. Sadəcə parapetə dəyməyəcək, çünki onun adı başqadır. İndi burada location line-ı mən exterior, core exterior-ı qoruram. Bayaqla dedim, axı, core-un boundary-si var idi. Deyirəm ki, core exterior elə və apply dedim. İndi level 1-ə qayıtsam, baxın, bu wall center line idi, bu core center line idi. Bu isə core face exterior, bu da finish face exterior. Daha doğrusu bu core face, ikisi də core face-imiz, bunu da mən seçib dəyişdirdiyim üçün hamısı dəyişmiş oldu. Bunu wall center line edim, bunu da core center line, belə. İndi mən burada divara qalınlıq versəm, edit type dedim, edit. Gəldim, dedim ki, exterior çölə suvaq əlavə edirəm 2 cm qalınlığında. 2 cm. Material olaraq da suvaq bayaq əlavə etmişdim. Baxım, dururmu? Buradan axtara bilərəm suvaq. Cancel etdiyim üçün gedibdir. Problem yoxdur. Create new material dedim. Buradan rename edirəm və bura suvaq dedim. Yəni, burada materialları artıra bilərsiniz. Use render appearance, appearance, narıncı rəngi seçmişdim mən. OK, OK dedim. Əgər burada divarı görmək istəyirəmsə, burada preview var. Preview-ə vurduğunda, baxın, burada 2 cm qalınlığında özü divar qatı əlavə elədi. İndi, bunu əgər mən içəriyə alsam, down eləsəm, baxın, burada bu korun içərisində qalacaq. Bu, heç vaxt korun içərisində qalmamalıdır. Ona görə bu, hər zaman üçün up deyib, yuxarı qaldırmanım. Yəni, korun yuxarısına. Korun içərisində ancaq daşıyıcı rol oynayan hissə. Yəni, burada bizim indi örgü bloku ilə, kubik ilə ördüyümüz üçün kubik olacaq. Artıq qatlarını əlavə edəcəm. Təbii ki, bunun da üzərinə insert desəm, yeni bir divar material daha əlavə etsəm. Məsələn, burada 3 cm qalınlığında yeni bir, məsələn, deyək ki, daşı üzləmə vuracaq. Bunun üçün də material, əgər bu aralara başqa materiallar varsa, məsələn, yapışdırıcı, bunları da əlavə edə bilərsiniz. Gəldim burada suvağın özünü duplicate edə bilərəm və ya create new material dedim. Bura rename deyirəm, bura deyirəm daş üzləmə. Əgər burada materialın dəqiq adını bilirsinizsə, sizə görə adlandırmaları özünüzə görə edə bilərsiniz. Necə bir ad yazsanız, ona görə hesabatları çıxarda biləcəksiniz. Daş üzləməni seçdim. Yenə use render appearance, appearance-a gəldim. İndi burada mənim əlavə etmək istədiyim internetdən götürdüyüm, məsələn, burada texture heaven deyə bir səhifə var. Yəni, buradan götürə bilərsiniz pulsuz.
Məsələn, brick, kərpic düzləmə edim. Bunlardan baxım hansı varsa floor var, plaster, wood veya all desəm buradan bir daş yüzləmə baxa bilərəm və yaxud əgər məsələn bu ola bilər brick. Bunu götürə bilərəm. Open dedim. Baxın başqa var mı? İşte istifadə edə biləcəyim. Buradan da götürə bilərəm və ya başqa bir səhifədə varsa, yəni burada wall brick texture yazsam, yəni çıxacaqdı burada. Image-sə gəldim. Image-dən Tools'dan biraz böyük, large teksturlar seçə bilərəm. Məsələn, buradan fərqli bir teksturlar da seçə bilərsiniz. Təbii ki, bunun materialların hamısı olması lazımdır. O da qalıb sizin material bilgi ilə əlaqalıdır. Bu material bilgisinə əlavə olaraq da girəcək. Buna brick demeyeyim. Stone tile texture desəm. Daha yaxşı nəticələr alacağım. Məsələn, burada bunu götürüm. Baxıram, 1300'ün yaxşıdır. Təkrarlanmalar olmalıdır. Başqa var mı? Baxın. Başqa var mı? Məsələn, bu ola bilər. Təbii ki, bu böyükdür. Amma bunun səhifəsinə geçsəm. Open link. Burada var. Bunu download texture deyirəm. Baxın, burada endirir bunu. Bunu save image as. Məsələn, mən hələli desktopa əlavə edim. Bunun təbii ki, bump materialda olmalıdır. İndi onlar hələli dediyim kimi sadəcə görüntü olsun, gerisinə daxil olacaq. Bura gəldiyimdə, baxın, burada image hissəsi vardı. No image selected. Buna vurduğumda desktopdan həmin imajımı seçə bilərəm. Burada seçdim. Bunun üzərinə vururam teksturanın. Burada hal-hazırda bu teksturanın ölçüsü 30'un 48'ədir. Təbii ki, bu teksturama baxdığımda, bunu açdığımda, bu haradasa birinin 3'ə və ya 2'nin 3'ə miqyasdadır. Bunu biraz daha ölçülərini düzəltməliyəm. Bunun üçün burada, məsələn, mənim divar hündürlüyüm 3.10 olduğu üçün bura 310 santim yazdım. Baxın, yuxarısı da olur belə. Mənə bu alanda kvadrat kimi olur. Mənə kvadrat kimi lazım deyil. Onun için baxın, buradaki bu linki kaldırıram. Lock kilidi açıram. Bunu deyirəm ki, 3'ün, yəni 3.10'un 4 metreye elə bu şəkildə. Hətta bunu 5 metreye de çıxarda bilərsiniz belə. Sizə qalmış bir şeydir. OK dedim. Buna da OK deyirəm. Hal-hazırda daş yüzləməmi də buraya əlavə elədim. İndi eyni şeyi mən aşağı üçün insert deyirəm. Bunu hal-hazırda core-un içərisinə atıbdır. Down dediyimdə aşağı düşəcəkdir. Hələlik burada mən əlavə elədiyim suvak materialını əlavə edirəm. Və buna da içlərə də 1 cm qalınlığında suvak qatı əlavə edirəm. Və bura bir də insert dediyimdə down deyirəm. Yəni qatı dəyişdirirəm qısacası. Siz bunları düzəldə bilərsiniz də. Yəni burada kubikin üzərinə suvaq vurdum, sonra daş vurdum çöl tərəfə. İç tərəfə də yenə daşın üzərinə suvaq vururam və bunun üzərinə də deyək ki boya vururam. Ağ bir boya olsun. Burada clad white materialı vardı. Bunu seçə bilərəm. OK dedim. Buna da çox cüzi bir şey olsun. 5 mm qalınlığında 5 mm qalınlığında olsun. Təbii ki bunları qalınlıqları siz özünüzə görə dəyişdirə bilərsiniz. Bu şəkildə dedim və hal-hazırda divarımın qalınlığı 56.5 cm oldu. OK dedim. Birdən də OK deyirəm. İndi burada divarlarımın qatlarını görməməyimin səbəbi bunun detail level'ın aşağı olmalıdır, coarse olmalıdır. Bunu medium etdiyimdə baxın artıq görə bilirəm. Hətta mən bunu fine edim, daha rahat görürəm. İndi burada baxdığınızda baxın, mən bayaq bunu wall center line etdiyim üçün 28'e 28 qaldı. Amma mən bax burada core center line etdiyimdə artıq divar yerindən oynadı. 27'ye 30 oldu. Çünki burada sadəcə nəyin mərkəzini götürür? Daş divarın olduğu, yəni kubikin olduğu hissənin mərkəzi olaraq götürür. Amma wall center line-da ümumi divar qalınlığının mərkəzini götürür.
İndi. Bu core face exterior idi. Baxın burada artıq görsənən, baxın bu döşəməm olsa gəlib kubik oturur döşəmənin üzərinə. Geriyə qalan suvaq və qat artıq çıxır çölə. Amma indi burada bu gedib işər burada olmayıbdı. Bunu mən burada bir də yenidən cızsam, bunu finish face interior eləsəm, baxın bura vurduğumda diqqət eləyirsinizsə, burada xəttiylə üz paralel olur. İndi bunları harda istifadə edəcəksiniz? Bunlarla əlaqəli nümunələr verəcəm. Hələlik mən buradakı bunları silirəm. Bunlara artıq ehtiyacım yoxdur. İndi mən binama baxım. 3D-yə qayıtdım. Burada bunu realistik moda alsam, artıq burada teksturaları ilə binamı görəcəm. Baxın, artıq burada mən nəyi də görmürəm? Döşəmələri görmürəm, betonu. Çünki səbəbi nədir? Səbəbi o üzlər onun üzərinə oturub. Yəni core face exterior seçdiyim üçün bunu buradan kəssəm binanı. Baxın, yaxınlaşım. Baxdığımda baxın burada beton və divar gəlir oturur üzərinə. Və buradakı betonun qalır divarın sadəcə daşın, kubikin üzərinə oturur. Okey, bu belə. İndi buradan bunu section box-dan çıxdım. Bu şəkildə divarım hazır. Eyni şeyi bura üçün də tətbiq eləməliyəm. In entire project dedim. Və burada yenə nəyi seçirdim? Core face exterior. Seçdim. Edit type elədim. Bunu artıq göstərməyəmə ehtiyac yoxdur. Bağlaya bilərəm. Edit. Bura 2 ədəd əlavə edirəm. Eyni şeyi insert deyib. Down dedim. Bir dənə də insert dedim. Artıq bura mən materialları əzbərə bildiyim üçün, yəni yadızda qalıbsa, bura suvaq əlavə edirəm. Çöl divarı olduğu üçün idi. 2 cm qalınlığında və 3 cm qalınlığında 3 cm qalınlığında nə idi? Daş üzləmə demişdim. Üzləmə. İndi buradakı digər bir məsələ mənim burada gördüyünüz divar, parapet divarın çölü də, içi də eyni material olmalıdır. Yəni burada hər iki tərəf çölə baxır. Ona görə mən burada hər iki tərəfə də eyni materialları verməliyəm. Buna suvaq dedim. Buna da daş üzləmə deyirəm. OK dedim və OK. Artıq baxdığımda burada da eyni şeyləri görmüş oluram. OK. İndi burada geriyə qalan mənim iç divarlarımdır. Mən section box-ı açım. Buradan bunu biraz aşağı indirim. Baxdığımda burada artıq içlərdəki materiallarla görürəm və qatları ilə birlikdə. İndi eyni şey iç üçün deyim. Burada iç divarlarda çox önəmli deyil. Yəni qatların təyin edilməyi. Çünki burada zaten elə bir şeyə ehtiyac yoxdur. Amma yenə də siz əgər istəsəniz buradan core face exterior eləyə bilərsiniz ki, məsələn bura üçün. Bunları zaten sonradan bir də düzəlişlər eləməliyəm məcbur. Çünki böyük ehtimal oynayacaq. Amma mən yenə də core face exterior seçib saxlatdırım belə. Edit type dedim. Edit dedim. Burada da divar ancaq içəri olduğu üçün down. Bunlara mütləq riayət edirsiniz. Burada core bir ədəd olmalıdır. O da masonrinin. Bunlara da suvaq əlavə edirəm. İçlərdə mən 1 cm qalınlığında suvaq işlətmişdim. Burada da suvaq hər iki tərəf eyni material olacaq üçün 1 cm istifadə etmişdim. İndi burada mən material yadımda, yəni adını tam yaza bilmədiyim üçün clad white seçim. Vurdum bu 3 nöqtəyə clad white. Bunlar da nə qədərdi? 5 mm. 5 mm bu, 5 mm də bu. OK dedim və OK desəm, hal-hazırda bütün divarlar dəyişəcək bu şəkildə. İndi iç divarlarda çölü də əlavə elədim. İndi qaldı burada mənim istifadə edəcəyim döşəmələrim. Döşəmələrdə də yenə eyni şəkildə mən nə edə bilərəm? Məsələn, iç döşəmələrin adlarını bax dəyişdirdiyim üçün birini dəyişdirsəm, bütün hər yerdəki iç döşəmələr dəyişəcək. Edit type deyirəm. Burada da yenə, burada artıq çöl iç
söhbəti getmir, yuxarı aşağı gedir. Yəni birin üzərinə əlavə eləsəm, üzərinə əlavə edəcəkdir. Buna məsələn 1 santim, buna da bir qat əlavə edim. Hər hansı bir material verə bilərəm. İndi ora siz hansı materialı, mən elə məsələn buna, indi bizdə dik vururlar, bir sürü materiallar var. Yəni sizə qalmış bir şeydir. O materialları əgər siz orada dökümənin üzərinə hansı material qatlarını vurmaq istəyirsə, o qatların hamısını bura əlavə etməlisiniz. Hələlik mən bura materiala nə deyim? Yapışdırıcı deyim. Yapışdırıcı deyim. Okey. Bunun da use render'ə, buna da bir rəng təyin edim. Buna da yaşıl rəng əlavə edim. Okey dedim. Okey. Buna da 1 santimlik yapışdırıcının üzərinə 2 santim qalınlığında parket əlavə edim. Burada təbii ki buradakı materiallardan da istifadə edə bilərsiniz. Yəni Revit'in öz içərisində də create new material desəm, bura parket desəm, use render appearance, appearance-a gəlsin. Baxın burada replace this asset desəm, burada Revit'in öz içərisində də materiallar mövcuddur. Appearance library-ə gəlsəm, burada hər kateqoriya aid materiallar vardır. Məsələn, mən burada indi işlədəcəyim kateqori flooring-dir. Flooring-də burada bir sürü teksturalar vardır. Təbii ki, keyfiyyəti biraz aşağıdır. Ona görə teksturaları çöldən də yükləyə bilərsiniz. Mən bunu ilə dəyişdirib, OK dedim, bu şəkildə bir tekstur olacaq. Buna da OK desəm və buna da OK deyirəm və OK desəm, hal-hazırda burada döşəmələrimi görəcəm. Yəni gördüyünüz kimi də çox da keyfiyyətli bir teksturası yoxdur. İndi çöl üçün eyni şey edim. Bu səfər bunun teksturasını yenə internetdən əlavə edim. Burada məsələn floor vardı. Məsələn hansı ola bilər? Məsələn bu ola bilər, flooring tiles. Burada teksturaların özəllikləri var. Bunlara dediyim kimi materiallara xüsusi olaraq ayrıca dərslik olaraq hazırlanacaq üçün. Hal-hazırda mənim istifadə edəcəyim sadəcə burada görüntü üçün diffuse vardı. Diffuse-a vurduğumda burada 1K, 2K, 4K yəni resolutionları, çözünürlükləri var. Bunlardan mən hal-hazır üçün 2K JPEG olaraq endirim. Bir də bunun mənə lazım olacaq burada bump faili və ya displacement fərqi yoxdur. İkisindən birini istifadə edə bilərsiz hələlik. Bump faili olsa daha yaxşı ola bilər ki, qabarıqları vermək üçün. Bunu da endirim. Hər ikisi də olsun. Gəldim Revit-ə, edit type dedim. Edit dedim. Bura yenə eyni şəkildə 2 ədəd qalınlıq əlavə edirəm. Və buna 1 santim, buna da 2 santim qalınlığında bir qat əlavə edim. Buna yapışdırıcı seçim. Bura isə buradan ceramic tile var. Bunu duplicate edib də istifadə edə bilərəm. Ceramic tile. Bunu duplicate etsəm, buraya yazsam nə deyə? Yəni metlax istifadə edirik. Metlax deyim. Use render appearance, appearance library. Baxın, burada indi color rəng olaraq seçilibdir. Bunu buradan mən image ilə dəyişdirə bilərəm. Revit-də belə bir şey var. Buradakı istifadə etdiyiniz materialların hamısının fərqli-fərqli xüsusiyyətləri var. Mənə burada lazım üçün diffuse 2K bunu seçirəm və bura vurduğumda. İndi burada mən o download etdiyim şəkilə gəldiyimdə bura. Baxın, burada saysam 1, 2, 3, 4 ədəd tile var. Yəni 4 belə 4, yəni kvadrat şəklindədir. İndi hər metlağın ölçüsünü mən 40 santimlik və ya 50 santimlik götürsəm, 4-ü 5-ə vurduğumda 2 metr. Yəni ümumi bura 2 metr yazmalıyam ki, 2 metrin 2 metr olduğunda 50 santimlik parketlər olsun. OK dedim. Burada bunu hələlik yığışdırıram. Bir də burada bump vardı. Bu bump-ı da mənim əlavə etdiyim o yüklədiyim fail ilə dəyişdirirəm. Downloads, burada displacement ilə dəyişdirirəm. Bunu biraz azalda bilərsiniz və ya qala bilər, önəmli deyil. Bunun da yenə ölçülərini burada deyirəm ki 2 metr. 2 metrin 2 metri olsun. Burada bu niyə açmadı? Hə, açıb, tamam. Okey dedim. Bu olduğu kimi qalsın hələlik. Çox dəyişdirmirəm.
Grafikse baxım, her şey qaydasında. Okey dedim. Buna da okey desem ve okey desem, artık baktığımda bu şekilde bir görüntü görmüş olacağım. İndi burada gördüğüm görüntüde beni narahat eden şeylerden bunların hamısı eyni düz olarak gelir. Benim istediğim bunun 45 derece çevrilmiş bir variantı olmalıdır ki zaten ben bunu consistent color'a çevirdiğimde bakın burada görürsünüz bunların hatchleri yani patternleri vardı. Bunların üzerinde de değişiklikler edebilirim. Ben gelip seçip edit type etsem bakın burada metlaha geldiğimde bakın burada graphics option'da bunun patternleri var ve bu alanda 25 santimlikte. Ben ne kadarlık şeyler istifade etmiştim? 50 santimlik. Bunu duplicate edip bura 50 santim yazsam ve bunları 50 santim, bunu da 50 santim etsem, OK desem, buna da OK ve OK, OK desem, hal alırda tile'lar ile realistik modu alsam, real görüntünün ölçüleri eyni olacak. İndi bu vaziyette ben, bakın bu xəttin üzerine gelip, klaviyaturadan tab knopkasına baktığımda, gözü düz xətt seçilir, mouse'un sol knopkası ile bu xəttin üzerine vursam, bu seçiləcək. Ve burada rotate'e vursam, rotate'e vurduktan sonra her hansı bir yere bir defa vurup bırakıram. Bakın burada bunu çevirebilirim. Bura 45 derece yazıp enter desem, bütün tile'lar burada dönmüş olacaktı. Aynı şeyi buralar için de edebilirsiniz. Mesela bura geldim, taba bastım. Haralarda çevirme istiyorsunuz. Kenara vurdum, 45 santim dedim. Geldim, aynı şeyi bura taba vurdum, seçtim. Rotate. Ne kadar? 45 santim çevirdim ve tab seçtim. Dedim ki bura vur 45 santim. Escape. İndi realistik modda baksam necə görəcəm? Artık bunları 45 derece dönmüş variantda görəcəm. Bunu indi içeri üçün de tətbiq eləyə bilərəm. Sadece burada baxın hamısı düz yedir. Yani bunu zaten binamın belli bir hissəsi əyridir ama yani bunu bura için de tətbiq edebilirsiniz. Bunu tətbiq eləmək için birinci bunun üzerine pattern əlavə eləməliyəm. Baxın burada consistent color'a gəlində bunun üzerinde heç bir pattern yoxdur. Olmamağın səbəbi əlavə edilməyib. Çünkü edit type desəm, edit bu parçet materialına gəldiyimdə baxın burada bunun foreground'ı boşdur. Və bu foreground'ın üzerine vurduğumda model tabına keçirəm və burada aşağı düşdüyümdə baxın burada wood, board white var. OK dedim. Artık OK buna da OK desem. Artık ben burada tile'ları göreceğim böyle. Buna da aynı şekilde gelip klaviyatürüne taba basıp rotate desem ve 45 derece çevirsem burada da hamısı 45 derece dönmüş olacak. Tabii ki bunu hidden line'da daha rahat görebilirsiniz. Böyle bir şey olacak. Şimdi section box'tan çıxıram. Çıxdığımda binamı bu şekilde hidden line olarak görürüm. Bunu consistent color alsam rengleriyle göreceğim. Bunu realistic modu alsam ise bu şekilde real bir vaziyette göreceğim. Şimdi burada materialları buraya əlavə etdikdən sonra burada benim pilləkən olan hissiyaya bakın. Bir de burada benim bu yuxarı hissə yani damın üzeri, rufun üzerinin materialı biraz farklı olmalıdır. Bunu edit type edip duplicate etsem, bura 15 santim ruf veya dam döşeme deyim. Dam döşeme desem, döşemeni değiştiririm. Edit type derim. Buna da edit derim. Bura, ben helali indora hansı material vurulur, onları siz özünüze göre uygun material seçebilirsiniz. Ben burada məsələn nə işlədim? Iron metal deck işlədim. Təbii ki burada metal deck'in use render appearance deyim. OK dedim. Buna da OK desəm, OK. Artıq sadəcə bura dəyişmiş olacaq. Digər tərəflər olduğu kimi qalacaq. İndi burada bir digər mənim istifadə etməyim gərəkən şeylərdən birisi damın üzərində benim yani bura bu şekilde açık kalmıyor. Bunun da üzerinden parapet gedir. Buna da
parapet cap. Yani buraya yazsam parapet cap desem, bakın bu şekilde cap'lar əlavə edə bilərəm. İndi burada belə bir detal var. Bunlardan əlavə edə bilərsiniz. Burada zaten divarımın farklı bir divar tipidir. Ama bakın burada bir sürü parapet cap'lar var. Bunlardan hər hansı birisini biz indi bu kadar detallı girmeyeceğiz. Ama sadi variantda cızacağız. Bunun için birinci mənim profilim olmalıdır. Bu profili cızmaq için mən divarımın kalınlığını bilməliyim. Divarın bir ədədini seçdiyimdə edit type etdiyimdə və buna edit dediyimdə burada 60 cm kalınlığını görəcəyim. Bağladım bunu. Gəlirəm fayla. Profil faylı düzeldirəm artıq. Biraz da family'lere girirəm. New family desəm. Cancel. Buradan metric profile faylını seçirəm. Metric profile. Gəlirəm metric profile. Baxın bunu. Open dedim. Burada mən hər hansı bir yeri referans götürə bilərsiniz. Create line'ı götürdüm. Rectangle'ı götürdüm. Buradan bu tərəfə doğru bir parapet çəkim. Nə qədər demişdik? Bu xətti seçsəm deyirəm ki 60 santim. Qalınlığı da nə qədər olsun? 6 santim olsun. Bu şəkildə bir parapet. Bunu save edirəm. Adını da parapet cap koyuyorum. Dedim. Bunu load into project, yani projemin içerisinde yüklə ve bu faylı bağla deyirəm. Okey, bağladı alandır için. 3D'ye kaydıram. Divarlardan birini seçirəm. Edit type dedim. Burada divarımı edit edirəm. Ve burada preview. Bakın bunu açmasanız, daha doğrusu açsam da bir şey ifade edemeyecek. Çünkü bakın bura hala da aktiv değil. Buranı aktiv etmek için buradan mən section moda keçməliyəm ki bura aktiv olsun. Divarı görə bilirəm belə. Burada mənim istifadə edeceğim sweep hissəsidir. Və bura add dedim. Profilimi bura bayağı yükləmişdim. Parapet cap yüklədiyim parapetdir. Materialını burada hələli metal deck olarak seçirəm. Və hara üstünə tap əlavə etdirəm. Apply desəm, baxın bunun üzərinə bu şəkildə oturacaq. Buna da OK dedim. OK desəm və OK desəm. Bu şəkildə divarımın üstü bağlanmış olacaq. Belə. Bu da materialların artıq bu şəkildə əlavə edə bilərsiniz.